Sosial şəbəkələrdə yol hərəkət qaydalarının pozulması ilə bağlı video yayılıb. Tez-tez qarşımıza çıxan bu tip videoların qəhrəmanları əsasən məmurlar və onların övladları olur. Qeyd etdiyimiz videodakı avtomobilin seriyası AA-dır. Heç kimə sirr deyil ki, A seriyalı nömrələr adətən dövlət məmurlarında və onların övladlarında olur. Videoda gördüyünüz 10A332 dövlət nömrə nişanlı maşın qələbə dairəsinə daxil olarkən işıqforun tələbinə əməl etməyərək qırmızı işıqda keçib. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.